Kocabendin işğaldan azad edilmiş Tağıvert kendi arasında piyada əleyhinə minanın partlaması nəticəsində Sabirabad rayon sakini 2002-ci il təvəllüdlü Rasim Nüsrət oğlu Kərimzadənin xəsarət alması, həmçinin rayon ərazisində Əhməd Bəyli, Füzuli, Şuşa yolunun çəkilişində fəhlə kimi çalışan Rasif Kərimzadənin piyada əleyhinə minaya düşərək xəsarət alması Ermənistanın insanlıq əleyhinə törətdiyi növbəti faciədir. Görünən odur ki, düşmən Azərbaycana qarşı gizli müharibəni davam etdirir. Kütləvi minalanma qarşımızda duran ən böyük çətinlikdir və bu yenidən qurma işlərini və məcburi köçkünlərin qayıdışını ləngidir. İlkin hesablamalara görə işğal dövründə Ermənistan həmin ərazilərə 1 milyondan artıq mina bastırıb. 2020-ci ilin noyabr ayında vətən müharibəsi başa çatdıqdan sonra mina partlaması nəticəsində 220-dən artıq Azərbaycan vətəndaşı həlak olub və ya ağır yaralanıb. Beynəlxalq humanitar hüquqa əsasən 1997-ci ildə qəbul edilmiş Ottawa müqaviləsi piyada əleyhinə minaların istehsalını, saxlanılmasını, daşınmasını və istifadəsini qadağan edir. Ermənistan, Azərbaycan ərazilərində piyada əleyhinə minalar bastırmaqla 1949-cu il tarixli Cenevrə konvensiyalarının birinci əlavə protokolunun tələblərini kobud şəkildə pozub. Bəzi minalar hətta 2021-ci il istehsalı Ermənistanda deməli istehsal olunmuş vasitələrdir. Belə olan təqdirdə niyə görə beynəlxalq təşkilatlar, uyğun strukturlar Ermənistana sual etmirlər, xitab etmirlər ki, niyə görə Azərbaycanda bu destruktiv fəaliyyətlərini davam etdirirlər? Ermənistanın artıq Ottawa müqaviləsinə qoşulmasının təmin olunması onun üzərinə bir öhdəlik kimi qoyulmalıdır və bu konvensiyadan irəli gələn müddaların bütün şərtlərinə və müddaları ilə Ermənistan cavab tərəf kimi müttəhimlər kürsünə əyləşdirilməlidir. Ermənistan məsuliyyətdən yayınmaq üçün müxtəlif bəhanələrlə Azərbaycanla sülh sazişini imzalamaqdan imtina edir və mina xəritələrinin təqdim olunması məsələsindən qaçaraq yeni təxribatlara əl atır. Təqdim edilən xəritələrin isə qeyri-dəqiqliyi Ermənistanın dövlət səviyyəsində mina terroru həyata keçirdiyini bir daha sübut edir. Ermənistan təzminat ödəməlidir Azərbaycan hökumətinə və bir sıra öhdəliklər üzrə beynəlxalq cinayət məhkəməsi tərəfindən cəlb olunmalı proseslərə. Mülki əraziyə və mülki əhaliyə qarşı minalar Ermənistan qoyub. Ona görə cəlb olunmalı cinayət məsuliyyətinə. Onun içində qadınlar da var, uşaqlar da var, yaşlı adamlar da var. Yəni bu bir böyük bir cinayətdir. Düşmənçilik niyyətindən əl çəkməyən İrəvanın əsas məqsədlərindən biri daha çox mülki şəxsin ölümünə nail olmaq. İşğaldan azad olunmuş ərazilərdə dinç həyatın bərpasına, insanların öz yurtlarına qayıtmasına maneçilik törətmək, bölgədə hərbi gərginliyin aradan qalxmasına imkan verməməkdir. Lakin Ermənistanın bütün cəhdlərinə baxmayaraq, Azərbaycan ərazilərini minalardan təmizləyərək, işğaldan azad edilmiş torpaqlarını təhlükəsiz, yararlı hala gətirmək üçün gərəkən addımlar atır. Bu məsələdə rəsmi Bakı haqlı olaraq nəhayət ki, beynəlxalq təşkilatların da hərəkətə keçib dəstək göstərəcəyini gözləyir. Rövşən Sabiroğlu, Rauf Məmmədov, ASTV Xəbər.